Prezident İlham Əliyev Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılmasında beynəlxalq hüququn norma və prinsipləri əsasında sülh müqaviləsinin hazırlanması prosesində Birləşmiş Ştatların səylərini yüksək qiymətləndirib. Bu barədə fikirlərini Amerika Birləşmiş Ştatlarının Milli Bayramı Müstəqillik Günü münasibətilə Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden'a ünvanladığı təbrik məktubunda ifadə edən Azərbaycan lideri bildirib ki, hazırda Cənubi Qafqazda davamlı sülhün bərqərar olması üçün əlverişli şərait formalaşdırılıb. Prezident İlham Əliyev vurğulayıb ki, bugün bir sıra sahələrdə qarşılıqlı fəaliyyətimizin böyük potensialından yararlanmaq və Amerika Birləşmiş Ştatları ilə əlaqələrimizi daha da genişləndirməyə əzmindəyik. Əminəm ki, qarşılıqlı etimad və dəstəyə əsaslanan Azərbaycan-Amerika Birləşmiş Ştatları tərəfdaşlığının inkişafı və möhkəmləndirilməsi yolunda birgə səylərimizi, dövlətlərimizin maraqları və xalqlarımızın mənafeyi naminə bundan sonra da ardıcıl şəkildə davam etdirəcəyik deyə Azərbaycan prezidenti qeyd edib.